Xankəndidə yaşayan ermənilər qondarma rejiminin Nazirlər Kabineti, Müdafiə Nazirliyi və Təhlükəsizlik Şurası rəhbərlərinin istefası tələbi ilə aksiya keçiriblər. Bu barədə Kafkaski Uzel saytı məlumat yayıb. Bildirilib ki, etirazçılar yüksək vəzifəli məmurları səriştəsizlikdə və korrupsiyada ittiham ediblər. Avqustun 29-da şəhərin mərkəzi meydanlarından birində mindən çox insan toplaşıb. Aksiyadan görüntüləri təqdim edirik. Подрастик.